Ötən gün Nüşaba Musayeva özünə dəbdəbəli ad günü keçirib. Big Az xəbər verir ki, şənlikdə onun dostları və yaxınları iştirak edib. Müğənni ad günü məclisində videoları Instagram hesabında paylaşıb. Qeyd edək ki, hazırda Nazirlər Kabineti yanında operativ qərargahın qərarı ilə ölkədə xüsusi karantin rejimi tətbiq edilir. Karantin rejiminin qaydalarına əsasən toy, rəsm mərasimləri və eyni zamanda 5 nəfərdən artıq şəxsin bir yerə toplanması qadağandır. Müğənninin ad günü məclisində isə dostlarının sayı qaydalara ziddir. Ad günündəki maraqlı görüntülərdən bir də arxa fondakı bəy gəlinin rəqsi olub.